Herkese selam dostlar. Selam dostlar. Bugün Minecraft'ın tam ikinci bölümüyle karşınızda One Block Skyblock oynayırdık en axırıncı ve biraz ben buraları biraz videodan kenar, yani biraz şeylerim işlerim ki yani video çekerken çok şey olmasın da yani acayip düşmedim. Cazımızı aldın ha. Bir daha bu iki platform eləyəcəm bu yan tərəflərə. Adamımızı gözəlləşdirməyə, platformalarımızı gözəlləşdirməyə çalışsam. Aşağıdan kanalımıza abunə olub bildirimləri açmayı unutmayın. Videomuza yavaş yavaş keçək. İndi biz nə qaracaq burada? Əvvəlcə. Burada bir dənə atımız var, bir dənə kəndimiz var bura basdırmışdıq. Şey eləmişəm. Deyəsə mən düşüvəlmişdim axırıncı dəfə buranı deyəndə. Hə, düşüvəlmişdim. Əşyalar zatlar silinikdir. Yəni bu platforma iki dəfə düşüvəlmişəm platformalar deyəndə. Və burada da əməlli əşyalar şey eləmişəm. Və nəticə şey deyəm 2103 blok arası qırmışam. Çöl deyəm bu. Çöl şeydi, blokudu. Rəngli bloklar o, ey. Onlardan. Gözləyin, bəlkə göstərdim sizə. Qırmızı qum var, ey. Ha. Sizə bunu da qırım. Bu qumun qırmızısı. Bax bununla. Bu bölmədə yardımcı 4-cüdür. Mən biləm 5-ci səviyyədə yox. Və tacir gəldi. Ha, tacir öhdü. Lamalar var. Nəsə lamalar atsaq bizə lazım da öyle. Düşmədim mi? Ara tüpürsün sən mən. Nəsə, onlara bir ara düşmüşdüm mən. Oğultuma düşdüm. Adamız nəsə oğultdu, bunu da yorumlarda yazmayı unutmayın. İndi bizə bir dənə balta lazımdır. Və mənə əməlli bir torpaq lazımdır. Sənsiz torpağı niyə yiyəm? Torpaq lazımdır ki, bulağı qıraq. Bizə əməlli torpaq lazımdır. Ona görə mən buraları qıracam. Bundan əvvəl bir video çəkmişdim. İndi bura edəcəyim video. O video niyəsə nəsə girdim öz-özündən silinirdi video. Baxdım gördüm video yoxdur. Tövbə estağfirullah. Tövbə estağfirullah. Video hara getdi mən 2 saatdə oyun oynamışam. Video yoxdur. Ay Allah video hanı video oldu. Bir də bugün çəkmişdim. Haradasa nəsəncə ay nəsəsi de bilmirəm. İyulunsa nəsəsi bir Ardasa 4-15 Olar bir 17-si 18-si 15-i 17-sidir. Hə 17-si olmalıdır mən bilən. Baxın belə çətin vəziyyətdəyəm. Videom silindi. Səhər biraz dilxor oldum. Səhər çəkmişdim. Cəma bir də dedim ki də nəsə buralar eləmişəm. Onunla beləcə də video yəni bölümü yanımçıq saxlamayayım. Buradan başlayayım. Nəsə, onunla beləcə. Nəfəsimlə çıxmır. Bir qaça-qaça öyə gəlmişəm, işim var idi. Qız ona görə ola bilər. Bir dənə bulağa çöyürək, bir dənə şeydir ya. Bizim polini ağac ehtiyatımız. Ağac ehtiyac var bizə. Bizim və burada ağaçlarım olmalı idi 5 dənə. 4 dənə qalxdıyız və əməlli də olmazımız var gördüyünüz kimi. Hamısını videoda şey eləmişdim. Yəni AFK durub qazmışdım. Həyif video qoyamadım. İçimdə qaldı ya o video. Allah haqqı. İçimdə qaldı video. Təmiz içimdə bu bıçağı keçə bilsəm. Heç nə istəmirəm. Nərə? Sizdə bunların hamısını şey eləyəcəm. Öldürürüm nəyə 5 yerdir. Deməli, mən planım nə tərdə bura üçün? Buranı kəndlidən bir kəndli formu kimi bir yer eləyəcəm. Belə ev falan, belə kəndlidən yaşayacağı yer. Bir tərəfə özümə aid bir base eləyəcəm. Ev kimi düzətcəm. Bura tarlam olacaqdı. Düzətcəm elə şey verəcəm. Nə də o, görünüş falan filan verəcəm, gözallıqlaşdıracam. Bu yan tərəf, mən bilən ev olacaqdı, bu yan tərəfimdə şey olacaqdı. Nədir? Nəydi onun adı? Nəydi onun adı? Tövbəsdə. Hə, heyvanlar üçün yer.
Və sonra nə də ki, şey düzəltdik, farmlar da eləyəcək, təbii ki, nə qədər farm var, balıq farmımız var, nə bilim, nə farmı var və oyunu bitirməyə çalışsaq. Keçən ildə Skyblock qutaldım, yəni Skyblock tərtəmiz qutaldım və Enderman farm eləmişdim. Əməlli, yəni verimli idi, pon işli idi və bu səfər eləməyəcəm. Klasik mob farmı düzəltməyə çalışsam. Və mən nə belə hoppana hoppana danışıram, bilmirəm niyə. Of, kim belə də? Evet, yavaş yavaş gir. Qaqa bir... Qaqa sənsən! Çəkil burdan. Ha, burada şeylərimiz var bizim. Çəkil sən də. Girdi ağzının içinə. Demək, ha, burdan nəs... Həmin kənddən yumaqlar almışdım. Bələ, nədir bunun adı? Doğuşan yumağı. Yax, canımıza can gəlsin. Qolumuza qüvvət gəlsin. Zümrüt falan filan çıxır. Mənası şeylə çıxır. Ha, torpaq. Aha, bataqlıq. Allah sana şükür, 5-ci seviyyə gəl. Allah torpaq. Allah darıxmışdım ya. Nəsə torpaqdır. Nəsə, of, yumağa torpaq lazımdır. Təcili şey lazımdır bizə. Gözlə yerindən çıxdı. Balta. Balta olmaz olmaz. Çubuq ver, ağac. Çubuq ver. Ana təbiət. Bəsləmə. Sən bəsləyəcəyin şey... Nəsə. Bunlar da qıraq. Əməlli şey var, maşallah, maşallah, maşallah. Nə təyirli? Göz deyməsin, göz deyməsin. Qeydişim, göz deyməsin. Bax, 20 dənə sandıq var, bərə. Bərəkə, nə danışıram mən? Sözümlə bilməm nə danışıram. Amma ağaç lazım, ötdür, qoru. Ətdə boy, adama deyəl, abdən düzət. Düz deyilmi? Qeydişim. Ver mənə torpaq ver. Ana təbiət, bəslə məni. Ana təbiət, bəslə, bəslə, bəslə. Oh, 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 oh. Ola, bunlar nədir? Yox, bunlar kesini. Oba, 21 dənə. Tarla eləmək şeyimiz var. Eləməli bir şeylər. Miz var. 5 dənə torpaq. Bir şey. Onu belə qəşən qaldı bir dəmə. Torpaq ver, ana təbiət, torpaq, aha, çubu. Lazım olana çıxmır, lazım olmayana çıxır bura. Nə mənası bir şey oldu. Ana təbiət, bəslə məni, bəslə, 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 bəslə. Torpaq ver, daş vermə, qoy, torpaq ver. Ya bu nədir? Nə mənası, əstəğfirullah. Wi-Fi açıq iyiymiş, ya. Yanlışlıq daha çıxsa atmışım aşağı. Yadından çıxıb. Ona təbiyyət, bəslə, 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 bəslə. Ona... Ay, sizin əminisin, büvüysünüz ya. Buraya. Yetərsiz qızlar. Yetərsiz qızlar. Bu nədir ya? Orada ağaç çıxdı. Allah, bu nədir? Ay, youtuberlər, ay kişi. Allah, kö. Balqalı. Allah, bunlar burada var imiş ki, geyilişim. Nə bilim, kömülmüş gülə. Bekləyəm, ha, bu. Kişən, kişən, kişən. Torpaq, torpaq. Ana torpaq. Torpağın qədrini bilin. Torpağın qədrini bilin, torpaq sizə... Eləyəcəkdir. Gücləndə. Torpaq adama güc verir. Va, dıpçıs, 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 dıpçıs. Nəyin kayfin nəyə bilmirəm. Onu biləm ki, biləm kayf dəyəm, məsələn. Gecə qaralır, gün çıxır. Ələ? Yox, ələ? Gecə qaralır, ay çıxır. Gün çıxır, nəyin? Gün batır.
Hocam bu lan. Hocu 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 hocu. Hocu rak. İyi. Torpaq çapmadı. Bəxsiz. Ama ben niye öyle tezsiz şey olamayım? Açılım ben karakterim. Açı. Vaya. Oyunda bir şeyli o ha. Mallı oğlu. Müsteliyim ben özüm. Çekil durak. Yatıram tütürem ben sen. Aaa. Tütürdü. Ah. Üstüme çıkın. Ne yapacaksın sen bu? Aman. Şeyliyilere man yakınlar. Çok yakınçılık oldu gaga. Çok yakınçılık oldu. Vallahi diyeyim. Vallahi. Aha. Kendi yatağımı tuttu. Seni şerefsiz. Ne çıktı? Heç ne. Mertesiz şey. Ben de dedim adam kimi şey çıksa. Sövmüştüm. Abi bu nedir? Abi. Yaşam. Temasan mazahi. Geçen bu torpaq bitti, bu buralar bitti. Deməli buradan ver suyu. 1 2 3 4 de buradan ver suyu. Düzdür? 2 3 4 buradan ver. 4'ten oldu. Tabii yetimçen burasından ver. 3 4 bura. Və salam. Torpaqlama verin. Bura nə tağ olacaqdı? Bizi başına bırak, bura bir şey taparım. Şeyden ver. Nerdiyan ver. Plakan ey plakan. Ve göm plakanı. Mənim suya da ihtiyac var. Suya ihtiyacım var. Bırak. Adam ödü ya. Senden gelen feyirin içini. Aha belə. Belə. Sen de belə bak. Tüs. Cep bir tane düzel. Allah'ım malı. Ağaç var. Yetti. Yetti. Pomlu kişidir bu. Tüs. Fethun razı meleğim. Hah. Bizim suya təlabat var. Mənim suya təlabatım var. Bu bir tane su var. Mənim diğer suyum yoxa çıxdı. Harca getdi bilmiyorum. İki tane lav var. Lavım var. Mən neyinəm lavı? Vedrə var. Su yoxdur. Su yoxdur. Onu nə təyirəcək bilmiyorum. Vur bunları, vur bunları. Dünya məni bəslə. Təbiət. Ana təbiət. Sənə kimi təbiətim mən. Silin sifətini. Olana bilən qədər, olana bilən qədər. Qoy bura. Götürmək olur. Ha, götürmək olur. Tez mənə şey ver. Nə deyək? Bunun adı nə deyək? Dırmıq. Dırmıq vermə. Dırmıq. Ala yeri yoxdur. Tulla bunu. Dırmığımı ver. Yax, dırmıqlı yax. Nə qaraq? Sözlə. Araq. Baxın nə qaracaq. Fokuş mokuş. Gel torpaq var. Başım bırak. Niyə yemmirəm? Kartuşka ver. Toxum ver. Və sal. Ayrı heç nə vermə. Heç nə, heç nə, heç nə, heç nə. Estağfurullah. Buralar belə. Belə su verə bilsənmiş. Demək. Buralarda su yesen ben belə. Burada su verəsən araqdır. Su verə bilirsənsə ver yazsın. Yedir. Buralar quraqlıqdır. Buralar. Mən bəcərəcəm mən buraları. Əkəcəm. Əkib biçəcəm. Stopkədə şey hara əkəcəm bilmirəm. Toxumla bura qoy. Kök qoy. İki tane köküm var idi. Döşə döşə döşə. Bu qədər. Burada bu qədər. Siz burada bitin. Siz burada yetişin. Mən arada gəlir sizə baxacağım.
İndi bizə nə lazımdır? Deyim sizə nə lazım, amma odun lazımdır. Nəyə lazımdır, bilmirəm. Çünki buraları düzəltmək lazımdır. İndi bu videonu saxlayayım, yoxsa bilmirəm ki. Saxlayayım, eləyim o bir çəkmə başlayayım, yoxsa promo. Göstərim mi, göstərməyim mi? Buranı da belə eləmişim, daşdım açdı. Mal kimi bir yer alırdı. Çəkəcəm mə. Ne? Çox belə zivillən bir yerimiz var. Mənasız bir şey var. Götür bunları. İndi bu platformaları tikmək aləm istəyir ya. Bir kimli mən. Kimli bir də bunları tikəni. Nə var ax? Ay cəmafət, nə var ax? Ana başını daşını tökək üstümüzə. Üzücəyəm. Bana ağaç lazımdır. Ağaç yoxdur. Qır bunları, qır bunları. Qır, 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 qır. Bunlar çoxsa bundan ibarətdir. Qırdım. Qırç, qırç. Aha. Aha. Bərəkət. Verim. Şey gəldi. Çölləyindən. İç. Ağaçlar. Valla ağaç. Ağaçlarım. Götürmüşəm orada. Sizə var şey də lazım. Abi heyran. Qurma. Şeylə. Təmir də ver. Şap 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 şap. O mənə başa düşməyin. Torxanı saxlamasın deyə. Baxa. Oha, həbə ağaçda. Ağaçda bir götün çeksə, mən şey edəcəm. Nə gəldi? Kəhdli gəldi. Düşəyəz aşağı. Düş, düş, düş. Hələ geysən, hələ geysən. Keç yerə, keç, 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 oraya keç. Hə, bağlayıb apara beynəm. Sən nə satırsan? Yəm, nə satır bu yetimçə? Yetimçə! Keç, ad düşməyəsən, bax. Söyərəm, var yoxuma. Bir söy məni, söy, var yoxuma farzaj verir. Söy məni, söy, qır yətimə farzaj verir. Hələ, hiiii, düşmüşdüm, hə? Keç, görə qay kişi. Yaşıl göz. Göy göz. Allah get də səndən. Qorxa qorxa buranı keçirdirəm, bilmirəm nə. Düşmə. Geç birəsən qumla bağlıydım. Ölməz ama bu. Ölməz sənə. Mən şey köylü kətdisən. Səndinə mən səndinə deyim. Bax, tövbəsə. Sən burada qal. O bir siz dostunun yanına söhbət elə. Siz üçün aranız açma, ha. Narahat döyüz. Götür bunları da. Götür, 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 götür. Altanın torbaq deyilən. Ağağım deyilsin. İndi mən buraları sürətli bir şəkildə etməyə çalışacağım. Şuradan kanalımıza abunə olub bildirimlə açıb like atmayı unutmayın. Mən nə keçim buraları platformalara tikim. O zaman mən başladım. Siz də abunə olun, bildirimlə açın və yorumları bu adanın necə olduğunu, yəni indi 10 üzərindən ballarınızı təxmin edin, geçsin. Thank you.
uşaqlar, sonunda platformalarımız bitdi. Buranı və buranı etdim axırıncı. Yəni platformaları qutaldım eləyib. Aşağıdan kanalımıza abunə olub bildirimlə açmağı unutmayın. Bir azına da yəni qalan şeyləri də, yəni dekordu, nə bilim nədir, buraların etməkdir. Onlarda gələn bölüm etməyə çalışacağam. Çünki yəni bunlar tikərkən vaxt çox uzun gedir. Yəni belə. Sağ olun, gələn Minecraft görüşlərinə dək.